Xəzər TV-nin rəhbəri Murad Dadaşov, müğənnilər Şəbnəm Tovuzlu, Manaf Ağayev, Mətanət Əsədova və Damlaya efir qadağası qoyub. Biqaz xəbər verir ki, məsələ ilə bağlı müğənni Mətanət Əsədova konkret açıqlama verib. Qadağadan xəbərim var. Rəhbər özü bilər. Murad müəllim özü bilər. Oranın rəhbəri odur. O necə məsləhət bilibsə, elə də olub. Mən rəhbərlə durub rəhbərlik edə bilmərəm. Necə məsləhətdirsə, elə də olub. Müğənni belə deyib.